Gözəl bir mənzil. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bu gün sizə gözəl bir mənzil çəkib təqdim edəcəm. Deməli, gördüyünüz bu mənzil Trian Park yaşayış kompleksində yerləşir. Başlayaq mənzilin əvvəla giriş hissəsindən. Mənzilin giriş hissəsi isti pol. Gördüyünüz giriş hissədir, isti pol. Belə bir şkaf yığılıb giriş hissədə. Hamam sanitar qovşağı. Gözəl bir hamam sanitar qovşağı var. Duş kabina var. Buyurun, çəkin. Duş kabinadır. Şəxsi təmirli mənzildir. Giriş hissədə isti poldur. Böyük bir belə şkaf yığılır. Böyük bir zal hissədir. Gördüyünüz bu hissə zal hissəsidir mənzilin. Zal, mətbəx, studiyadır. Təmiri göz qabağındadır mənzilin. Deməli, mənzilin təmiri əla təmir. Şəxsi təmirdir. Ev sakini tərəfindən təmirsiz vəziyyətdə alınıb. Gördüyünüz, baxın, bu şəkildə təmir olunub. Necə deyərlər? Həqiqətən bu mənzil dosta, qardaşa qismət olası mənzildir. Mənzilin zal hissəsi. Keçirik bundan sonra mənzilin yataq hissəsinə. Bu hissə belə bir yataq hissəsi var. Çox gözəl mənzildir. Dosta, qardaşa qismət olası mənzildir. Baxın, bu mənzilin yataq otağıdır. İki otaqdır. Bina 7 mərtəbəli binadır. 7 mərtəbəli binadır. Mənzil 7 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Lifti var, qazı var, suyu, işığı, tam yaşayışlı binadır. Mənzildə, dəyərli izləyicilər, nə görürsünüzsə, gördüyünüz əşyaların hamısı qalır. Kondisioner, soyuducu, televizor, bütün tam mənzildə nə əşya görürsünüzsə, hər biri mənzildə qalır. Mənzil 7 mərtəbəli binanın 7-ci mərtəbəsidir. Lift qapıya qədər qalxır. 60 kvadratdır mənzilin ümumi sahəsi, 60 kvadrat metrdir. Balkon hissədir. Kombi. Burada kombi. Baxın, balkon hissədir. Kombi qoyulub bura. Cam yığılıb. Qaz, su, işıq 24 saatdır. Mənzildə gördüyünüz əşyaların tam hamısı qalır. Nə əşya görürsünüzsə, tam əşyalı şəkildə satılır. Deməli, 7 mərtəbəli binanın 7-ci mərtəbəsidir. 60 kvadrat metrdir, dəyərli izləyicilər. Mənzilimiz iki otaqdır, gördüyünüz kimi. Girişdə koridor, zal hissə, yataq hissə, balkon. Mətbəx sol tərəfə verilibdir. Mənzilin satış qiyməti 93 min manat. Təklif olunur alıcılarımıza. Tam əşyalı şəkildə satılır. Mənzil yerləşir Masazır qəsəbəsində. Əsas yolun kənarında, Drian Park yaşayış kompleksində. Tam yaşayışlı binalardır. Əla, şəxsi təmirli, xoş auralı, dosta, qardaşa qismət olası gözəl bir mənzildir. Nömrəmizlə əlaqə saxlaya bilərsiniz, qeyd olunan nömrələrlə. Mənzil barədə ətraflı məlumat ala bilərsiniz. Qeyd olunan bütün əşyalar tam şəkildə kim evi alacaq, Allah xeyrini versin. Alıcıya təqdim olunacaq. Mənzildə yaşayış yoxdur. Alqı-satqıdan sonra mənzil sahibinə təhvil veriləcək. Dəyərli izləyicilər, sağ olun, diqqətinizə görə minnətdaram.